gelişinle kurtuldu bu vatan. Sen oldun bu halka ümit ve güven. Sen oldun dar günde kömeğe yeten. Ulu bir serkerde, ulu bir önder. Ucahtı her yerde bayrağımızı, yazdı tarihlere ad sanımızı, tanıttı dünyada varlığımızı, ulu bir serkerde, ulu bir önder. Hara baxırsansa nişaneleri, özündən sonraki abideleri, bizleri tərk etmir xatirələri, ulu bir serkerde, ulu bir önder. Heydər adı dastanlara çevrildi, onun qüdrətini yeryüzü bildi. Allah onu yurdumuza yetirdi. Ulu bir sərkərdə, ulu bir öndə. Gözlərində açılır bu millətin səhəri. Zəhməti ilə dirçəldib yurdunu, gücləndirib yenilməyən ordunu, ödəyibdir mil rəhbərin borcunu, ulu bir sərkərdə, ulu bir öndə. Su idi məqsədi, vətən ucalsın, oğulları düşmənləri dağlasın, analar gözünü sevinc ağlasın. Ulu bir sərkərdə, ulu bir öndər. Elə bir parlaq çəkilir adım.